Hara bakırsan işe 30 yaşa kadar kabul edirlər. Ay millet, bizde 30 yaşdan təqaüdə çıxırlar ki, ya da gənc kadr olsun, ancak təcrübəsi en azı bir neçə il olmalıdır deyirlər. Gülüncdür. Akşam az haber verir ki, bu sözleri aparıcı Lalə Mustafayeva söyləyib. Sonuncu dəfə Maşın reality şousu ilə gündəmdə gələn Lalə işsizlikdən dilənib. Gənc kadr yetim harada təcrübə alsın? Biz 30-35 yaşı olanlar artık lazım değiliz. İllər öncə düşünürdüm ki, 30 yaşımdan sonra daha ağıllı, müdrik, savadlı, təcrübəli olacağım. Amma əksinə 30 yaşa çatıp işsiz kaldım. İşe kabul edenlerdir sözüm. Ay ağıllılar, siz məyər ana bətnindən çıxanda danışa gəzə bilirdiniz və doğulan kimi vəzifədə olmuşsunuz. Allah her şeyi görür. İnsanları yalvartmak lazım değil. Siz Allah değilsiniz. Bir az fərqlisənsə həyat çətinləşir. Düşünməyin ki, bu cür xanımlar gözəl həyat sürür. Əxlaqsız və sırtıqlar ancaq lüks həyat yaşayır. Biz isə kimlərəsə sübut etməyə çalışırıq ki, bacarıqlıyıq və əxlaqımızı qoruyub pul qazanmaq istəyirik. Bizə iş verin, görün ki, 2-3 həftəyə hər şeyin öhdəsindən gələ biləcəyik. Qeyd edək ki, aparıcı uzun müddət Lider TV-də çalışıb.